Qalıb çıxdıq bu fani dünyada mövsüm finalına. Kimlərdən danışmadıq? Nizami Gəncəvidən tutmuş Şah İsmail Xətaiyə qədər. Oradan gəldiyi Əli bəy Hüseinzadə, Rəsulzadə, ta ki çağdaş alimlərimiz Azad Mirzəcanzadə, Əli bəy Hüseinzadədən başladıq, amma bütün Azərbaycanı ifadə etmək istədik. İstədik dəyərli qonaqlarımızla bir görüntülü milli Vikipediya yaratmaq. Kim kimə ahtarsa gedib orada dəqiq cavabını tapsın. Şair demiş, həm də biz yaşayanlara qiymət verdiyik sağlığımda. Düzdür, əbədilər ölmürlər, amma yaşayanlara da dəyər vermək bizim boynumuzun borcudur. Bugünkü dəyərlərimizdən biri də Ramiz Rövşəndir. Azərbaycan poeziyasının bütün işıqlı tərəfləri ilə Ramiz Rövşəni. Qonaqlarımız Şair, yazıçı Rəşad Məcid, psixoterapevt Orxan Fərəzli. Hoş gördük. Hoş gördük. Rəşad müəllim, Azərbaycan çağdaş poeziyası üçün Ramiz Rövşən imzası nəyi ifadə edir? Çağdaş poeziya deyəndə mən Ramiz Rövşəni təxminən son 50 ilin bizim dünya görüşümüzə, ədəbi zövqümüzə təsir edən ən ə şəhirli və usta şairlərindən biri hesab eləyirəm. Bu mənada Ramiz Rövşərin təsiri, intonasiyası və ə, mövzulara ə, yanaşma tərzi, o 70-in, əsrin 70-ci illərdən sonra demək olar bütün yeni gələn ə, ə, şairlərin əsərlərinə hansısa formada təsir eləyib. Bəziləri hətta bundan qaçmağa çalışıblar, bəziləri bunu qəbul etmək istəmiyiblər, amma faqfaxlığında qalır ki, Ramiz Övşən son 50 il Azərbaycan poeziyasında hər yeni nəslə özünün o sirli, sehrli intonasiyası ilə, öz mövzuları ilə təsir eləyib. Hardan başlayıb? Məsələn, Vernad Ramiz Rövşənin sirri ki, bu qədər adamlara o sev adamların ona sevgisi, məhəbbəti yaradıb. Bu qədər fanatları var. Məsələn, birinci mən fikirləşirəm ki, bu xarizma ilə bağlıdır. Biraz da əfsanə ilə bağlıdır. Məsələn, bizim ədəbiyatımızda Səməd Vurğun poeziyası, yaratdığı əsərlər bir yana, bir də öz taleyi və yaşayış tərzinlə biri əfsanə idi. Əfsanələrə isə toxunmaq olmaz, əfsanələri yığmaq olmaz. Bu mənada sonrakı nəsillərdə Bəxtiyar və Əfsadə məsələn, onun da bioqrafiyası əfsanə idi və neçə də mənim yadımdadır ki, hətta o əfsanələr o həddə çatmışdı. Şairi tanımadan onun yanında o nağılları danışırdılar, amma özü dedi, təksib etsə də yenə xeyri yox idi. Yəni sənin artıq taleyin, təqib etdiyin, Gülistan poeması ilə ona qarşı olan hansısa bir təzyiqlərlə onun on qatını əfsanəyə çevirmişdilər və bu mənada o da əfsanələşmişdi. Və hesab edirəm ki, başqa bizim şairlərdə də olub. Məsələn, Məmməd Ərəf da öz yaradıcılığı və biraz da xəstəliyi ilə, biraz da kənarda olması ilə bir başqa məsələn Musa Yaqub kəttə yaşayıb və orada məsələn Azərbaycan poeziyasının yaxşı nümunələrini yaratması ilə bir sehirli sirri var idi. Ramiz Rövşən də o cümlədən Əmircanda və Əmircan özdə kəndi Səddət bələucadə və Tofiq Bayram adlı ilə tanınan ədəbi adamların yaddaşında yaşadan bir yer kimi Ramiz Rövşən bel dostları, Ramiz Övşəni sevənlər, həm də onun Əmircəndan boylanan işığına yığışırdılar. Mən uzun illər, məsələn, dekabrın 15-ində lap gənc yaşlarımla e, Yaşarla dost idim, tələbə yoldaşı idim Ramiz Övşənin. Dolq. Onun həmin o dekabrın 15-i o tədbirlər ad günlərinə gedirdim və bütün il boyu danışılmayan söhbətlər, o vaq Sovet e, mətbuatının imkan verdiyi səviyyədəki biliyimizdən qat-qat artıq məlumatlar alırdım və bir il çayxanalarda öz həm e, yaşıdlarıma e, bəzən də öz adımdan Ramiz Övşənin bu fikirlərini deyirdim və Ramiz Övşən o o zamanda indiki kimi el çatən deyildi. Məsələn indi sosial şəbəkə filan e, görüşlər Çox olur. O vaxt Ramiz Dövlşanın ətrafında bir halə var idi və e, bir xarizması var idi və onun dilindən şeiri eşitmək hər kəsə müəssər olmurdu və o şeirlərində öz sirli bir aurası var idi. Şairin dilindən şeir eşitmək xüsusən də Sovet dövründə bir başqa aləmə düşmək idi. Bu mənanada elə bilirəm ki, və bütün bu bioqrafiya və yaratdığı əsərlərlə bir yerdə Ramiz Övşən son 50 il Azərbaycan poeziyasına ə, öz belə kölgəsini salıb, onun kölgəsindən çıxmaq çox çətindir. Yenə bir obrazdı da həmdəş. Obraz albet. Həm də bir obrazdı. Mən də yadıma düşür orta məktəbdə ə, atam gördü ki mən bu şeirə filan marağım çoxdur. İndi bizə ə, İmişlidə o, əlimizə çatan kitablar nə olurdu kitabxanada Bəxtəli bəbzdən nüskət kəsən mənlə filan. İndi seçdiyim misraları filanları deyirdim. Ə, atam bir dəfə dedi ki sən Ramiz Rəfşəni tanıyırsan? Mən dedim yox tanımıram. Ə, mənə bir qəzet verdi. Yaddımda deyil qədər. Bəlkə də 525-ci qəzet idi ya musavat idi bilmirəm. Orda mən tanış oldum hardasa 7-ci sinifdə. Bu onlar neçənci ildə məsələn? 2000, 2002-də belə. Deməli ə, 20 il, 20 illik bir tanışlıqdır. Söhbət şairin obrazından gedirsə, həm də şeirin obrazından gedir axı. İndi deyəcəklər ki, psixoterapevtin şeir mövzusunda nə işi var? Mən nə bilməyə işi var? Elə bilirlər mən hər şeyi bilirəm. <laughs> Və onda deyim ki, Ramiz Övşənin heyranları ən müxtəlif sahələrdə çoxdur. Və fikirləşirsən ki, tam başqa sahənin adamıdır. Bu adam poeziyaya marağı ola bilərmi və birdən məlum olur ki, bu ümumiyyətlə Ramiz Övşən poeziyasını əzbər bilir. Mən kimyaçı professorlar da tanıyıram, ginekoloq həkimlər də tanıyıram, mühəndislər də tanıyıram, polis işçiləri, prokurorluq işçiləri də tanıyıram ki, Ramiz Övşənin şeirlərini çox sevirlər. Bu mənada psixoloqun məhələ gəlir ki, Yox, biz, Ramiz Rövşənin Ramiz... şeirini sevməsi o qədər də təəccüblüdür. Biz Ramiz Rövşən heyranlarından verilə bilməyə. Rəşad müəllim, biz psixoterapevtdi, ona görə qonaq dəvət elədik ki, ə, maraqlı bir iş gəlib Orxan doktor. Aha. Öz pasiyentlərinə şeirlərlə müalicə. Yəni biz musiqi ilə bilirik var terapiya, şeirlə də var və bunun effekti də olub bu necə baş verir və xüsusilə Ramiz Rövşənin şeirlərində. Məsələn, elə bir pasiyent varmı ki, baxırsan ki, hə, bu Ramiz Rövşənin şeirindəki, məsələn, o göyə daş atan oğlana oxşuyur. İlan balasına oxşuyur. İlan balasına oxşuyur. Ətrafda dost danışdı içərisində. Yəni mən ə, 50 il, 20 ildir, amma yəni yəqin ki, bir 15-16 ildir ki, mən də Ramiz Rövşəni tanıyıram, oxuyuram və ə inanılmaz bir şəkildə ə, bu insanın şeirlərinin psixiatri ilə, bizim psixoloq ilə uzlaşdığını gördüm. Yəni şeirlərin çərəsində sanki bir xəstəliyin simptomlarını bədiiləşdirmişdir insan. Bilmirəm, bəlkə də mən görüşməmişəm Əlixəfər Ramizbəy ilə. Həmişə sual vermək istəyirəm ki, yəni bax bunu lər əkmələdiniz yoxsa axdı gəldi sadəcə yəni ahəng belə tamamladı bu məsələni. İndi e, zamanımız olarsa o şeirlərdən bir neçəsini deyib Əlbət bəlkə də müəyyən bir uzlaşmanı e, izah etməyə çalışdı. Həmdə məsələn Gezafrieniyanın e, e, bədii e, nədir təyinatı? Məsələn şizofreniya çox maraqlıdır. Bax şizofreniya var, depressiya var, demensiya var, təşviş var, hər şey var. Yəni məsələn şizofreniyadan məşhur şeir var dəli şeirə, hər bir şeyə dözən adam heç bir şeydən dəli olur. Özü də xəbər tutmadan adam gülməli olur. Düz yolda çaşır ayağı, qarışdırır sağı solu və bu işdə nəbəndənin, nə Allahın əli olur. Beynini gəmirən zəli deyir ki, dəlisən dəli, hər yerdən üzülür əli və adam ölməli olur. İndi gəlin bu şeirin detallarına baxaq. Doğrudan da yəni şizofeniya birdən birə yaranır. Yəni görün necə deyir, hər bir şeyə dözən adam heç bir şeydən dəli olur. Yəni qohumlar adətən bizə deyirlər ki, ay doktor, bunda heç nə yox idi. Birdən birə sakit uşaq idi, evində gedirdi, dostan görüşdü, birdən birə dəli oldu. Yəni dəlin deyən təbii ki, yəni etik bir şey deyil amma iktisası da var, ha, hər bir şeyə dözən bən, bəli, adam. Bəlkə də hər bir şeyə dözən adam heç bir şeydən dəli olur. Düz yolda çaşır ayağı qarışdırır, sağı solu. Şizofeniya də bax məs qarışdırma var. İnsan şübhələnir, məni güdürlər, izləyirlər, qarışdırır. Halbuki yəni, gələ sağı solu təbii ki bir poetik ifadədir, amma simptom olaraq biraz fərqlidir. Və nihayet 3-cü misra, yəni inanılmazdır, tam yerinə oturur. Hər yerdə deyir ki, dəlisən dəli, hər yerdən üzülür, əli və adam ölməli olur. Yəni müasir psixiatriyada şizofeniyanın müalicəsində sosial reabilitasiyanın rolu çox ciddi qəbərdlər. Bu elə məsəl sosial reabilitasiyadır. Yəni fikir verin ə ruhi xəstələrlə bağlı çox elementar, çox cüzi bir fərq var. Şəhərdəki xəstə ilə rayonudakı xəstə fərqlidir. Yəni rayonudakı xəstəni insanlar qucaq açırlar, yanlarında oturdurlar, toyda oynadırlar, yeməyini verirlər. Yəni qoruyurlar sanki. Amma şəhərdə bu yoxdur. Yəni o sosial reabilitasiyadan məhrum olur, insanlardan qopur. Yəni hər yerdən üzülür əli və adam ölməli olur. Yəni yavaş-yavaş bax. Yəni çox mükəmməl bir poetik bir izahı var bunun. Yəni məsələn bu şizofeniyə aidddir. Eyni şey depressiya üçün də var. Eyni şey demensiya üçün də məşhur misra var. Qocalar ağıldan, huşdan, cavanlar bir yallarışdan yıxılır. Yəni həqiqətən, qocaldıqca demensiya yaranır, yaddaş itir və sözün bütün mənalarında yıxılmağa başlayır insan. Mən bilirsiz, indi Orxan dinlədim, bir dəfədir məndə o ki, mənə elə gəlir ki, siz elə bu bir kitab ayrıca yaza bilərsiniz. O şeirlərin təhlilliliyi ilə və onun münasibəti ilə. Şəhərəsən orda dedin ki, o e, şeirlərin məsələn sonluğu. Dəfələrlə olub, Ramizlə mən söhbət eləyəndə ki, bu şeirin sonluğu özü gəlib, yuxarıdan gəlir. Məsələn, siz deyirsiz, indi bilmirəm, o, gəlin açın yumruğumu adlı bura, bir şeir var ki, sıxılmaqdan olduqum şiyib, dırnağım ovcumu İzi deşib, gəlin açın yumruğumu. Bu insanın, bax siz dediyiniz psixoloji əsəbi depressionalıdır. Və bunu necə həll eləyəcək şair? Əvvəldən düşünübmü? Mən onu soruşdum, bax bu şeirlə bağlı. Sən düz düşünmüsən bunu yazmısan yoxsa yox? Mən elə gəlir ki, düşünməyib. Axırı sizə necə gəlir? Yaxşı ki var gül balalar dedilər ovcunda nə var gələy açıq yumruğunu. Deməli bu stresin və problemin həlli o gül balalardır və sıxılmış yumruqada elə biliblər ki, yumruğun içində nə zəgizdədi, bunlara nəzər gətirib. Bax belə bütün o psixoloji insanın halı ə, Ramizin şeirində əyan olur və bəzən Ramiz qurur şeirləri, düzdür, amma beləcənə sonluğu vəhdən gəlir. O qurmaqlığın da bir masterclass tərəfi var da. Baş şəhər rəqəbətə şeirində fani oxucular onu bilmirlər, onu ədəbiyyatçılar duyurlar. 8 hecalı şeirdi. 1-ci misradan sonuncu misraya qədər. Amma ortada bir dənə 11 olur. Ana məndən keçən bu işıq nəymiş? Mən ana, ana mən, mən ki işıq yən deyiləm. deyiləm. Görünür bəxtim beləmiş, bəxtim, bəxtimi bəxtim, söyləyən deyiləm. Oxucunun xəbəri yoxdur bundan. 8-8 gəlir, keçir 11-ə, qayıdır 8-ə və söhbət tamamlanır. Bu masterclasslıq da var. Var əlbəttə. Mən <laughs> indi bu şairlərin və bizim şairlərinin çox xəzbəri bilməm neçə dəfədə məsələn bir başqa bir şeirində məsələn intonasiyası və sən dediyin kimi şeirin dəyişməsindən soruşuram ki bunu ayrı-ayrı bir şeirdir. Amma sən bunu eyni ovqatda yazmamısan. Burda artıq şeir sən dediyin kimi keçir başqa bir burulğana, e, şeyə təhqiyə də dəyişir, ritm də dəyişir, heca da də dəyişir. Onun ovqatından asılıdır. Ramiz Röşərin elə şeirləri də çoxdur. Amma bir də ki bu e, belə yayılan bu gəraylıları var da. Bax bu sirdir. Məsələn birinci bunun nümunəsi biz o vaxt e, qapı şeiri e, müharibədə həlak olan e, Şahxanım nənənin oğlu müharibədən qayıdır e, və orda həm nəsrlə, nəsri də e, su kimi axırdı. Eyni zamanda belə gəraylılar birinci dəfəli insanları e, mən elə bilirəm ki şoka saldı. kimi varsalsın yada ki bu gün sabah dünyadakı bir yaşlı ottdur yada ki bir quru qarğıdır daha. Bu qədər axıcı deyil, bu qədər heç bir e, belə e, şeyə e, maneyə toxunmayan və eyni zamanda içində də, də dərin, ağır məna yükü daşıyan e, şeirlər insanları heyranlandırdı. Bax, sirrin biri də budur. Təkcə tutaq ki, obrazla xarizmayla olmur ki, arxasında gərək ədəbiyyat də olsun, dəcə. dərin poeziya dursun. Digər tərəfdən ə, Azərbaycan cəmiyyətində ə, Ramiz Rövşəndən gözləntilərində o şeirdə dediyi kimi gülməli olduğunu görmüşük. Məsələn, Azərbaycan milli futbol komandası udduzu, deyirlər, Ramiz Rövşən hara baxır? cümlə lif futbol komandası uduzdu və yaxud da hansısa nazirlikdə rüşvət faktı aşkarlandı. Dilə Ramiz Rövşəna bax he yəni. N niyə niyə bel eləyir? Yəni Ram hər şeyi Ramiz Rövşəndən gözləmək. Bu da Azərbaycan həm də şairinin problemidir. Və Ramiz Rövşənlə davaya girir nəsillər. Bu normal bir şeydir. Çox normaldır. Amma ondan gözləntiləri mən axı bilirik. Ben de bilirim. Reşat ben de bilirim. Real değil. <laughs> Yok yani öz adını Ramiz'in dilinden eşitmek oh. yanğısı. Yox, amma o problemləri hamısının Ramizin həll edəcəyi, real düşünəndə, real deyil də. Hə, də ki, Ramiz hansısa dünya çempionatında futbol komandasını udurmaqla necə təsir edir? Baxmayaq ki, şeirin gücü misilsizdir və indi şeirin gücü barədə ə, də danışarıq, amma mən burada dediyim bu məzələ var. Bu Azərbaycan xalqının şairə və yazıçıya fəlsanəyə inamının ə, nəticəsidir. Bəlkə də biz bəlkə nə bilim dini ə, belə xadimlərdən filandan da çox bax bu yazıçı və şairi ilahiləşdirmişik. Uman yerdən küsərlər məsələsi. Bəli, bax e, məsələn e, bizim Nizami Gəncəvi, Füzuli, Nəsimi və Bağdadlarnı çəkdiyim Səmədovun, Bəxtiyarov Abdzadə məsələn mən ə, gəncliyimdə 90-ci illərdə hadisələr başlayanda Anar müəllimi belə fikirləşirdi ki, Anar niyə mən bu problemə demir, bu problemə qarışmır, anar istəsə edir və sonrakilərdə də əlbəttə Ramiz Övşən və yeni gənc nəsil. Bir tərəfdən Ramiz Övşəndən həddindən artıq çox böyük şeylər umur və o da reallaşmayanda başlayır Ramizə e, incitməyə, onun öz ümid kürsüsünü ondan çıxartmağa. E, bu mənada şair tələyi Azərbaycan da belə bir şair tələyi e, misilsizdir də, əfsanədir və Ramiz Röşən də buyurun Allah can sağlığı versin. Bu il 75 yaşı tamam olur. Ən ə, bir neçə il qabaq yazdığı şeirlərindən birində ə, mən ə, onu əzbər bilirəm deyirəm ki, bu şeirdə o xəstəliyinin ə, və həyatının bəlkə də tarixçəsini yazıb. Uzun bir şeirdi. Son vaxtlarda ayağından da, ayağında çağrılardan da şikayətdənir. Hə. Amma təxminən də, 10 ildir. Ə, bu dünyada hərə bir cür qocalmağa başlayır baştan mı qocalan çox, ayaqdan mı, kim bilir. Hansı pisdir, yerişi yoxsa ağlı itirmək? Ağsaqdan mı soruşaq, axmaqdan mı, kim bilir. Mən nəsə ayağımdan qocalmağa başladım. Ağıllı başım çətin imdadıma yetişə, barmağımın ucundan böyüyən şiş yeriyib bir gün gələr haçansa ürəyimə yetişər. Vab? bənzərənini gördüz, özü haqqında, özünün qocalığı haqqında. Yəni ecaq gəlmir mənzərə. Doğrudan da doktor, e sizin dediyiniz məsələ Vaqif Səməd oğlu da var. Bəli. Vaqif Səməd oğlu da var. Eee, indi bilmirəm nədən biz bunu deyəndə Vaqif Səməd oğlu haqqında da bizim verdişimiz olub. Adamlar bizdən inciyirlər, amma Vaqif Səməd oğlu həmin o xəstəxananı görüb. Psixoloji də xəstəxanalarda müalicə alıb. Yəni bu bir faktdır, gerçəkdir. Ordan gölüb yazmaq var. Həmin o məşhur dəlixanada açıldı. Bəli. Dəli qabiliyyət süpürür. İnsan hər yerdə insandır, ölməyibsə ömür sürür. Bağıpayatlıda da var bu mənzərə. Mən həmin o 3 çına yarpağından Rəşəd müəllimə sual verəcəm. Bu üçlük yəni tamamilə başqa bir xəttə gəldi və heç biri bir-birinə oxşamadı. Tamamilə başqa bir e, mərhələlər yarattdılar. Buş bu şeirləri həmin o e, orada növbətçi olanda hərəkətləri də necə müşahidə eləmək olarmı? Dəyişir. Yəni zaman dəyişir, xəstəxana anlayışı dəyişir, xəstəxana yanaşması dəyişir. Yəni təbii ki, indi bu şeirlər nəzərə alsaq ki, yəni 30-40 il əvvəl yazılmış şeirlərdir. Yəni müəyyən nüanslar, həttən artıq çox üst üstə düşür. Müəyyən nüanslar artıq dəyişib. Yəni biz artıq onları görməmişik. Amma yəni xəstəlik olaraq, yəni axıcılıq olaraq, simptom olaraq hələ də üst üstə düşür. Yəni ki, məsələn, bilmirəm, bu haşiyə çıxmaq sayılacaq yoxsa yox. Məsələn, depressiya ilə bağlı Ramiz Məəminin bir şeiri var. Məşhur o. Bəxtim məndən küsübdü, elə mən də küsmüşəm. Bu dünyanın yerindən də, göyündən də küsmüşəm. Anam sən də gendəyan, get dərdimə gendəyan, saçma tumarlayad əlindən də küsmüşəm. Batmışam min günaha, işim qalib Allah'a. Ölərdim amma daha ölümdən də küsmüşəm. Yəni bu çox konkret depressiyadır. Yəni axırda hətta bilmirəm bilərəkmi, bilmədənmi, şair intihardan belə çəkindirir insanı. Ölərdimmi amma daha ölümdən də küsmüşəm. Yəni batmışam min günaha, özünü günahlandırır. Çox konkret depressiyadır. Yəni kitab kimi, çox belə klinik olaraq depressiyadır bu. O zaman konkret sual verim. Elə bir patientlər olunmu ki, konkret şeirləri, konkret şairləri məsləhət görürsüz ona dərman kimi? Hmm. Müasir tibabət şərhə və biz fərqlənir. Müasir tibabət sübutə əsaslanmış tibabət prinsipləri ilə işləyir. Yəni ki, bu biz məsləhət görürsə, bu sübut olunmalıdır. Bunu bizə demədilər ki, bax biz bunu min nəfər üzərində sınaqdan keçirdik, 900-də işə yaradı. Yəni şeir deyim, musiqi terapiyası da bu sübutə əsaslanmış tibabət prinsiplərindən hələ ki tövsiyə olunmur. Amma klinik olaraq, yəni öz təcrübəmizdə, falan bəli həqiqətən məsləhət gördüyümüz oxular olur ki bax məs bunu oxuyur məs bax bu görün sizə necə yaxın gələcək görün necə axıcıdır görün necə sizin həyatdakı problemlərinizdən çıxış yolunu bədii olaraq amma təbii onu duya bilən adamada yəni çox empatiya hissi olan adama məsləhət görürük yəni bəzən bunu oxuyub daha dərində depressiv vəziyyətlər yaşaya bilər insan amma bəziləri də tam tərsdir məsələn verişdən əvvəl Rəşad bəy dedi o Rusiyadakı məşhur biznesmen ə, depresiyanı oxuyub çıxıb və Ramiz Rövşənin şeirlərinə çıxıb, amma tam tərsid ola bilər də əslində. Yəni indi şəkdə... mənim indi Orxan bu işdə təzədir, amma çox belə e, elə bir işdən yapışıb ki, buna çoxlu zəhmət və əziyyət lazımdır. Təbii. Mən bizim xalqımızın belə e, genetik e, və e, his duyğu məsələsində sözə verdiyi önəmi yüksək qiymətləndirəm və fikirləşirəm ki, bizim bir çox e, o mənada xəstələr sağala bilərlər e, sözlə, sözün gücü. Musiqi heç, musiqi bütün dünyada təsir olunur. Və bu, biz mə, məsələn də, dəfələrlə görmüşəm ki, mən Ramiz Övşənin şeirindən insanlar depressiyadan çıxıb, stressdən çıxıb, hətta belə səviyyəli, e, ali təhsilli, tanınmış həkimlər, ginekoloqlar falan bir məclisdə olmuş, amma o qadınlar Ramı biz Rövşən'in şeirlərini rus dilli özdə qadınlar necə deyirdilər və etiraf edirdilər ki, bizim ən gərgin vaxtlarımızda bu şeirlər bizi xilas elədi. Mən bunun şahidiyəm, misallar da çəkə bilərəm. Və yaxud indicə Orxan dediyi, deyir Amiz Rövşən dedi, kinoseteydən çıxıb gedirdim, qəfil bir maşın saxladı, mənə xahiş elədi, dedi ki, bəs e, bizim Rusiyada bir biznesimiz var idi, bizim bir rəhbərimiz var idi, düşmüşdü çətinliyə. Biz hər zaman gəlirdi ki, bizi bu problemlərdən qutar görürdü ki, Amiz Rövşən Şehirlerin okuyor və e, biz də dedik ki, axı bu dedi bizi qutarsa bu e, vəziyyətdən, ancaq bu şeirlər qutara bilər. Biz də hamımız düşünürdük ki, şeir insanı necə e, bu vəziyyətdən, iqtisadi çətinlikdən, problemdən qutara bilər və doğrudan da Ramiz Övşənin şeirləri o adamları xilas elədi, ikinci bir güc, ruh, enerji verdi və ondan 10 on qata artıq pul qazandılar. Ramiz Övşən bunu özü başına gələn hadisədir mənə danışıb. Bu mənada mən ümumiyyətlə sözün gücünün e, və bizim xalqımızda sözün gücünün də, verdiyi enerjini mən hiss eləyirəm və bizim e, Orxanın tapdığı sahə də çox yaxşı sahədir. Sözlə biz bizim misalımız var söz yarası e, qılıç yaratsaqlar söz yarası sağalmaz. Deməli söz ən güclüdür bizdə, qılıçdan da güclüdür və sözlə sağalda bilərik. Onda elə Orxan doktora bir məna da burda yüklədik ki, bu işi tam elətdirsiniz. Mütləq davam elətmək eləndir. lazımdır və doğrudan da bu bizə lazımlıdır. Biraz dərindiyinə gedəndə çox şeylər tapacaq Ramizin şeirində. Hər bir xəstəlik, təbii, təbii. hər bir xəstəliyin dərmanı. Bir də görsən mənim Ramiz Rövşərin nə adı şeirlərini çox sevən Paşdan Əgəzbər bilən dostum zəvrur ki, şair bizə niyə bizi, bizi niyə təqdir eləyir? Deyirəm nə olub ki? Deyir şair yazır ki, yazdığım söz mənim deyil, hər ipin qurdum, qurdum malıdır. <laughs> bu özünə götürür bunu Hamzan <laughs> Əzbər bilir. Və yaxud Şintidə e işləyən bir dostum dəvru ki, şəhər niyə bizə sataşırdı? Deyirəm nə deyir ki? Deyir çörəyin daşdan çıxırsa, qabqacağı değinirsə, neyin? bir məclisdə yerin yoxsa qanaçağı değinirsə, insanların hamısının xarakterin, bioqrafiyasının yaradılıb və bundan da tibdə real şəkildə istifadə eləmək olar. Ə e, Rəşad müəllim, biz e, onsuz da bu yer üzündə heykəl unmuruq. Ona görə də adamların o hekayələr qurmaqları və o hekayələrə inanmaqları bir obraz olaraq təqdirə layiqdir. Gəlin biraz da Real Ramiz Rövşəndən danışaq. Həmin o bayaq dediyim 3 çınar yarpağı. Vaqif Səməd oğlu, Vaqif Bayatlı, Ramiz Rövşən. Tamamilə başqa bir xətlər, tamamilə başqa bir mərhələlər yaratdılar. Amma məsələn yaxınımızdan götürək də, Rusiya ədəbi mühitində, Türkiyə ədəbi mühitində bir hocalıq xətti oldu. Yəni bu belə deyək, obrazlar yaranmış şairlər öz davamçılarını sözün, yəni bütöv mənasında davamçılarını yaratdılar. Bizdə isə olmadı. Vaqif Bayatlı burdan inzivaya çəkildi. Vaqif Səməd oğlu orda Milli Məclisə getdi. Daha sonra sonrakı vaxtlarda biz Vaqif bə ilə dost olduq, Səməd oğlu ilə. Ramiz Rövşən də bu bir tərəfdən çəkildi. Yəni ortalıq qarışdı. Bir, bir, birincisi o. O niyə oldu? Yəni bu üç sinar yarpağı vermişin hə, Şəhriyar. Sən onun başlanğıcını yəğiləsən yanına gəlmə, amma sən atan o şey o verilişə baxıb və heyranlıqlanıb, tükü ürpəşib. Çünki o 70-ci illərin axırı, 80-ci illərin əvvəllərində o veriliş çıxdı və insanlar belə dörd gözlə baxırdılar. Örgəşmişdə, şair belə də ola bilər. Hə, amma öyrəkmişdir ki, şair belə qalustuqda pəncərədə o yarpağa. Hə, belə e, biraz da robotvari deyir şəhərləri. Amma burada tamam fərqli oldu. Birdən Vaqif Bayatlının o cür o cür şeirin, şeirlərinin eşidildilər qəliz səslə. Qardaşıma hə, ağlar, bacım şəklə, dilləli şairləri falan, nə bilim. Belə bilis. bu cür şey, Vaqif Səmədovun biraz həzin ə e, tutaq ki e, ürəyə e, sızan e, misraları təkliyəsi bu tərəfdən də Ramiz Övşərin biraz da gül, ilan balası, nə bilim, nə fikirləşirlər. Bu ilan balası nədir? Partiyamızdır filan eşidən adamlar. İlan balası eşidirdilər. Ona görə də o elə. İndi sən deyirsən ki, məktəb ola bilər ki, konkret halda məktəb yaratmayıblar və yaxdı yetirmələri olmayıb. Amma mən fikirləşirəm, Vaqif Şəmədovun da, Vaqif Bayatlının da, Ramiz Övşənin də sonrakı nəsillərə çox böyük Təsir. təsiri olub. Bir adam ola bilmə ola bilər ki, demə, desin ki, ha bu mənim yetirmən və şairimdir. Amma çoxlu insanlarda hamısının təsiri var. Vaqifin də, Vaqiflərin də təsiri var, Ramizin də təsiri var. Amma indi Ramizin təsirində bir az yoğluxuculuk da var da. Hamı Ramizə oxşatmağa çalışdı. O mənada o, o mən indi e, birinci növbədə təhkiyədəki fərqləri deyirəm. Məsələn Ramizin özünə də deyim ki, Şəhriyarın e, kitabın e, verəndə Şəhriyar şeirləri var. Hansını? Birinci növbədə intonasiya fərqlidir. Çünki Ramiz Rövşənin ki, o intonasiyası var. Orda sən nə qədər ondan böyük fikirdə desən, onu keçə bilməyəcəksən, çünki bu nəfəz və intonasiya artıq orijinal kimi var, var. var hamının yaddaşındadır. Sən ordan ən yaxşı şeirdə yazsan Rəhimz Rəvhşəndən, amma deyicə bu Rəhimz Rəvhşən. Bu Ölçəndir. mənada Rəhimz Rəvhşən bir çox şairləri bədbəxt elədi. Hətta bizim Rəşad müəllimlə bu günlərdə bir ədəbiyyat üzərində söhbətimiz oldu. Bizim o yoldaş, yəni xətrini də istədiyimiz, doğrudan istedadlı bir şair Onun təsirində tautologiyaya gedib tamamilə özünü məhv eləmişdi. Hələ də bu indi də davam edir. İndi də davam eləyir, indi də davam eləyir. İndi onun o haləsindən çıxmaq çətin məsələdir bacarıb çıxa bilənlər öz bir az fərqli dəst xətti ilə, fərqli intonasiyası ilə, fərqli fikirləri ilə ədəbiyatımızda qala biləcəklər. Amma mən yenə də deyirəm, bizim hələ ki son 50 illik ədəbiyatımızda Ramiz Övşərin yeni nəsle təsiri hüdudsuzdur, həvəssizdir. Yoxmu o məna da demirəm ki, bunlar əlbəttə ki məktəb yaratdılar, istər istəməz bütün o yaradıcı insanlar özündən əvvəlləri oxuyurlar və ondan nələrsə öyrənirlər. Elrəmizov şairinin o səkkiz hecalıq şeirdə qəfil 11-liyə keçməsi buna bir azadlıq verir. Və, və yoxsa ki vaqif bayatının obri tərəfdə o şeirin içində sözün həqiqi mənasında çıxartdığı o hoqqalar insana bir azadlıq verir ki, mən burdan çıxa da bilərəm, qayıda da bilərəm. O mənada demirəm ki, bir ö, bir ortaqlıqda bir ö, var idi bu. Azərbaycan şair yazıçılarının yığıltdığı, toplandığı yerlər var idi. Təəssüf ki bu Yoxa çıxdı bu dərnəklərmi deyək? planlarının. Yəni o, indi son bir də əbədi səbəbdə. Bizə Ramiz Övşən arada məsələn, Çamal Abdullanın dəvəti ilə Slavya Universitetində mühazirələr deyib. Sonra başqa yerlərdə hər halda onun mühazirələrinin özünü də hazırlayıb kitab kimi çap edillər. Ramiz Övşən təkcə şair kimi yox, həm də böyük belə savatlı, hər tərəfli məlumatlı bir ə, ziyalı kimi. Onun hədsiz dərind təməl bilikləri var. O o biliklərin üzərində də oturub hər hansı bir e, məsələ barədə mühakimə və dəqiq mühakimə yuritmək olur. Bu mənada Ramiz Rövşərlə indi mən bayaq onu deyirdim də, hər il dekabrın 15-ində mən ildə bir dəfə 7-8 saat o söhbətlərə qulaq asmaq məhəbbət eliyirdi ki, çayxanalarda öz həm e, yaşıdlarım yanında Tüğüyan Əliyevin fikirləri deyib. Təsəvvür elə ki, bunu bugünkü gənclər onu ayda bir dəfə o enerjini alsalar İndi Ramiz Rövşəndə var da, biraz e, dediyim kimi biraz qapalılıq var, belə də çox görünmək istəmir, amma çıxır indi. İndi həm kitab təqdimatları, görüşlər də müəyyən dərəcədə olur. İndi son bir ildə e, bu pandemiya ilə bağlı olmasa da. Vaqif Şəmədov da çox açıq adam idi. İndi Vaqif bu ayadlarla can çağılığı versin son illərdə biraz ə onun fiziki vəziyyətim imkan vermir ki, xəstə haldı ona görə. Amma bunların amma yaradıcılığı təsir eləyir də. İndi yeni bir məsələn elə bir siz bunu davam etsəy Azərbaycan da yeni bir elə bir elm tip sahəsinin bünövrəsini qoyursuz ki Şeirlən insanın halını, diaqnozunu qoymaq. Məsələn, sən resept yazıb onun diaqnozunu bu Ramiz Rövşənin bu bəndiylə qoya bilərsən ki, bax sənin xəstəliyin budur, çıxmaq yolu da budur. Necə? Sıxılmaqdan nə ucum şişib və gəlin açın balalar gəlir, gəlir açıl yurdunu. Vax belə. Bütün qaranlıqlara şeirlən işıq tutmaq olar. Bunu bizə öyrədən ustadlardan biri də Ramiz Rövşən idi. Öz imzası ilə Azərbaycan poeziyasına yeni bir ahəng qatan Bu şairi bir də araşdıraq, bir də qayıdaq, bir də sevək. Bütün cavablar yanlışdır, həqiqət olan suallardır, çünki zamanla cavablar dəyişir, suallarsa yox. Real izim olaraq mövsüm sonuna gəldik. Özünüzə yaxşı baxın. Bizə baxmasaz da olar.